Qarabağ separatçılarının qondarma parlamentində ikinci böyük qüvvə olan Vahid Vətən partiyasının rəhbəri Sanvel Babayan Bakıya təkliflər verdiyini təsdiqləyib. Ancaq o Qarabağdakı humanitar böhranın həllindən ötürü təkliflərini kimə, hansı kanallara verdiyini, nə cavab aldığını dəqiqləşdirməyib. Qarabağdakı separatçı rejiminin keçmiş müdafiə naziri, indiki hakimiyyətin tənqidçisi Babayan Azadlıq Radiosunun erməni xidmətində deyib ki, onda həll variantları var və paket Azərbaycana göndərilib. Dediyinə görə bəzi cavablar da var. Müzakirələr gedir. Bir masa ətrafında əyləşib məsələləri müzakirə etmək planı da var. Babayan öz təklifini ümum şəkildə belə təsvir edib. Azərbaycanlılarla qarşılıqlı inama nail olmaq, daha sonra siyasi həllə çəkmək. Azərbaycanla hansı yolla ünsiyyət qurduğunu açıqlamayan Babayan bildirib ki, onda Qaraqabax rejiminin də Bakı ilə əlaqə saxlamaası, hətta bunu gündəlik etməsinə dair informasiya var. Ancaq separatçı rejim belə bir informasiya verməyib. Bakı Xankəndinin sonuncu dəfə martın 1-də təmas qurduğu bildirilir. Xankəndidəki separatçı rejim Ermənistan hakimiyyəti 2 ay yarım da total bloka da şəraitində qaldıqları Çörəyin talonla verildiyini bildirir. Ancaq Azərbaycanın Ağdam yolu ilə göndərdiyi köməkdən imtina edir. Laçın dəhlizinin açılmasını tələb edir. Xankəndi bir neçə gün öncə öz şərtlərini açıq elan edib. Azərbaycanla danışıqlar beynalxalq formatda aparılmalıdır. Azərbaycan ərazisində deyil. Rəsmi Bakı Qarabağın blokadaya salınması ittihamlarını rədd edir. Qarabağ separatçıları bölgədə humanitar böhran yarandığını deyir. Azərbaycan isə Ağdam yolu ilə bölgəyə ərzaq göndərməyə hazır olduğunu bildirir. Separatçılar bundan imtina edir. Sentyabrın 1-də Qondarma Dağlı Qarabağ Respublikasının prezidenti Arayaq Arutyunyan istifa verib. Sentyabrın 8-də Qondarma Parlament yeni prezident seçmelidir.